Hər an avtomobil alışıb yana və yaxud da aşa bilər. Ekspertlər deyirlər ki, son illərdə qiyməti nisbətən ucuz olan sükanı sağdan sola keçirilən avtomobillərdə belə hallara tez-tez rast gəlinir. Avtomobil satışı üzrə ekspert Eldəniz Cəfərovun sözlərinə görə sükanı sağdan sola keçirilən avtomobillərin qəza riski həddindən artıq çoxdur. Baş verən qəza səbəblərini araşdırdıq. Ekspert dostlarımızla və müvafiq digər qurumların əməkdaşları ilə. Həmin avtomobillərin sükanı sağdadır, xarici ölkələrdən gətirirlər və müəyyən ərazilərdə həmin avtomobilin sağda olan sükanını sola çevirməklə güya ki öz aləmlərində bu avtomobili artıq istismara yararlı edirlər. Halbuki belə deyil. Çünki bu proseslər qustar üsulla həyata keçirilir və o zaman avtomobildə bir sıra defektlər əmələ gəlir. Burada onların naqil problemləri, elektrik məsələləri yaranır. Sükanın sola keçirilməsi manevr etmə qaydalarını çox pis vəziyyətə salır. Yəni qəfil maneə çıxdıqda zaman avtomobili sağa-sola çəkdikdə avtomobil sözə baxmaya bilər. Transmissiya problemidir. Ekspert hesab edir ki, sükanı sağdan sola keçirilmiş avtomobilləri alan şəxslər ciddi problemlərlə üzləşirlər. Almaqda maraqlı olmalarına səbəbi isə həmin avtomobillərin qiymətinin sükanı solda olanlarla müqayisədə ucuz olmasıdır. Sükanı sağda olan avtomobillərin, xüsusən də Yaponiya istehsalı olan avtomobillərin işıq cihazları, öndə olan işıq cihazlarının sağ cihazlarını sola deyil, sağa istiqamətlənmiş qoyurlar. Və həmçinin elə tənzimləyirlər ki, o qarşıdan gələn avtomobilin sürücüsünün gözünü kör etməsin. Amma bu sükanı sağdan sola çevirən dəllallar bunu nəzərə almırlar və avtomobili belə də Azərbaycana gətirirlər. Və daha sonra şose yollarında, magistral yollarında, qaranlıq yollarda baş verən qəzaların səbəbləri elə buymuş. Xatırladaq ki, Azərbaycana sükanı sağda olan avtomobillərin gətirilməsi 1998-ci ildən qadağandı. Amma həmin ildən tez keçirilən avtomobillərin isə istismarında heç bir qadağa yoxdur. Ramal Abdullayev, Cəfər Qasımov, Xəzər xəbər.